keçmək. Yaxşı, bir köç. Salam uşaqlar, demək bugün biz sizinlə Ebru sənətindən bağlı rəsim işləyəcəyik. Bu da qədimi Türk sənətidir. Burada Ebru üçün, belə bir ki, bu set almışam mən buna, bu sudur. Bunun içərisində öküzün ödünü töküblər, öküz ödündən hazırlanmış bir sudur. Deməli, bu suyu tökdüm belə qaba, elə mi? Bəli. Sonra bunun içərisinə, burada da bizim boyalarımız var. Bax, 6 rəngdə belə boyalarımız var, belə, elə mi? 6 dənə rəngdə. İndi biz burada istəyək ki, nar hazırlayaq, hə? Bəli. Bu nar üçün qırmızı rəng, bu yaxşıdır da. Bəli, bəli. Ebru boyası. Bu turuncu rəngdir. O da qırmızı. Turuncu da bu narındır. Deməli, sizinlə bir gün iki dəfədir mən də eləyirəm. Yalan nə deyim, bax. Deməli, rəngdən götürürəm. Tökdüm suya. Mən onu... Mən içində eləyirəm. Hı, bəli. Hə? İçində yüzsü, içində çəksin. Biraz yaxın eləyirsiniz, bəli. İndi deyəm, mən də sizinlə bağıram. Bəli, mən hədəyəm. Bəli, bəli. Bilmirəm, nar dedim, amma nar rəsmini oxşamayacaq. Bəli, qarışıq eləyək. Qarışıq eləyərik, yaxşı. Sonra buna mavi töküm. Bəlkə yaşıl edək. Mən yaşıl edək. Yaşıl edək. Buna... Gel Azərbaycan dövrəyə gəlir. Göz oxş edək. Mən öz səbəbə... Oy, doğana qış öhdəyə. Mən önə qış öhdəyə. Mavi de tökək, yaxşı. Yox, 11 Sevinz adına bir xanım işləyibdi. Mənə Nar bayramında hədiyə eləmişdi. Mənə də maraqlı gəldi. Dedim, ondan. Da, belə. İndi ondan. Mən yaşı da yaşı da yaşı da. Çox rəngi var, rəngi alınır. Qəncə yaşı da yaşı da qutası. Bəsə belə qarşıdırmalıyım. İndi ona mən budaq verəcəm. Yaşılı harasına bıraq, belə. Mən yaşıl bəli ortasına. Qırmızı. Mən bu qədər qədərim də yaşılı. Qara da var. Oy, buna da. Çox gözəl bir alınır. Oy, qaldım, istəyir, ələ vurmaq. Ələ vurmaq olmaz buna, dərmanlı bunlar bir şeydir. Öküzün ödüdür, ürəyi deyil, ödü. Ödü mü? Rəngarəng bir rəsim alınacaq, indi deyəsən. Hamımızın əl işlərimiz var burada, boyalarımız. Hələ öz zövqünə görə boya tökdür. Qarəncə. Hə. Qarəncə. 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 Bəsdir. Bir dənə də. Qarəncə. Hə, sağ ol. Mən çox qışan gördüyüm. Bəsdir. Bəsdir görə. Bağlayaq. Mən də indi burada bunun çizimlərini edəcəm. Ay, sağ ol. Çizimi istəyirəm ki, bax. Vələqi belə üstünə basacaq. Bəli, vələqi üstünə qoyacaq. Belə, bir dənə vələq qoyulacaq. Yox, mən eləyəcəm. Biraz dalaşmayaq. Gözləyim, məllimə qoyacaq. Yox, bir dənə. Buna məllim, səs özü burada bağlayar. Zərər yoxdur. Belə. Belə qarışırdı. Biraz rəngləri çox qarışırdı. Yox, bəst eləməyək. Belə, belə. Mənə çıxı qəşəm düşürüm. Nə bilim? Belə, belə. Buna biraz buladım. Mən bunu ələ buladım. Ələ buladım. Yox, belə dərmanlı şeylər daha çox əllə yox, əlcəklə istifadə olunur. Bunun əli eləyəni yapışır adamlar. Dək edərlə, bilməyim, ələ yapışarmı, ya nəyəsə, ağ bir şey çalarsan. Amma əlcəkdə baxarsan. Amma hələ ki, bir dənə buna belə-belə, bax, belə bir şey naxış saldım, hələ. Bir dənə belə, bir dənə belə. Çox qarına qarşıq elədik biz buna. Bir dənə qızım bunu tut. Bu da bizim setdən çıxmış kağızımızdır. Hə, qarışdırmayaq da.
Bu setdən çıxanın vərəqidir. İndi köpür saxla. Bax bu vərəqi. Bunu səliqə ilə bax qoyacağam bunun üstünə. Yapışmaya başlayır. O İstanbul'da. Hani İstanbul'da? İstanbul'da. Bu onu burada ya, götürecek. Ben sonra bunu kılar. Bununla kılar. Gel koy alsın göre. Alır elim elim. Artık bak burada nakışlar alınır. Bizim aynen işimizdir. Şimdi görək. Ben bununla tuzu götürürüm. Peki bu üstten götürək. Baxın yine çok güzel. Ya Allah. Bir, iki, üç. Üç. Benim böyle. Benim bu nedir? Şaşırt seçim. Oy. Ben sözlerini çektim. Ben sudu. Gel. Aha, su dedi. Çek. Oy da. Hadi bir daha bakalım. Siz de bakın. Şimdi bir daha kırağa durun. Şimdi biz biraz karışık renkler verdik. Vallahi benim olsun. Ama yine de geçerli renkler. Benim biz bu. Aferin bize. Adam benim olsun. Biz əlavə yoxlamaq üçün adi vərəqimizdən qoyaq. Görək adi vərəqimizi. Adi vərəqimizi su keçir. Alacaq bunu, suyu keçirəcək, alacaq. Məxəl bunun ki kimi olacaq? Olacaq mı? Olacaq. Məncə olacaq. Bəs sizin üçün? Görək istənilir, istənilir. Mənə boya altına olsaydınız olacaqdı bu. Çünki görək istənilir. Olacaq. Oldu, çok da geçen geldi. Bu da geçiyor. Ay benim biraz. Ben bir çudur değil. Bu biraz açığı. Açığı alındı. Ben bir de buna boya katakmalıyım. Yaxşıdır. Bunu da bırak. Biraz boya katakmalıyım.